terapevt Arzu Musayeva 1986-cı ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini uğurla bitirib. Almanya, İsveçrə, Rusiya və Kolumbiya mütəxəssisləri tərəfindən homotoksikologiya, akupunktura, biopunktura, metamer nevral və biotənzimləyici terapiya üzrə təşkil edilmiş bir çox beynəlxalq konfransda iştirak edib. Beynəlxalq Homotoksikologiya Cəmiyyətinin üzvüdür. 35 illik iş təcrübəsi var və son 20 ildir biotənzimləyici terapiya ilə məşğuldur. Həkim bu müddət ərzində bir çox terapevtik xroniki xəstəliklərin tam müalicəsinə nail olub. Hazırda bioloji təbabət klinikasında fəaliyyət göstərir. Doktor, xoş geldiniz. Hər vaxtınız xeyir olsun. Tamaşaçılarımıza da artıq bəllidir ki, bioloji təbabət klinikası təmirdən sonra tamamilə yenilənib, müasir standartlara cavab verən cihazlarla təmin olunub, laboratoriyası yenilənib, elə ta qeydiyyat şöbəsindən tutmuş xəzinədarlığa qədər hər yerdə bir yenilik, yeni bir abahava içəri girəndə hiss eləyə bilərsiniz. Və burada ən böyük məqsədlərdən biri, təbii ki, onlara müraciət edən pasientlərə daha yüksək səviyyədə xidmət etmək üçün keyfiyyətin yaxşılaşdırılmasıdır. Bugün Arzu xanım da bizə danışacaq ki, bioloji təbabət klinikasına integrativ tibb vasitəsi ilə bayaq sadaladığımız əlamətlərdən əziyyət çəkən insanlara nə kimi yardım göstərilir? Əslində, doktor, başlanğıcdan mövzunu götürməyiniz çox sevindiricidir. Çünki qoy insanları əlamətlərlə bağlı məşğul olsunlar, nəinki onların ağırlaşmaları ilə. Düz buyurursunuz. Bugünkü gün üçün insanlar arasında həqiqətən də bu şikayətlər çox geniş yayılıb. Bunun səbəbləri çox müxtəlifdir. Bu, ürək-qan dövranı sistemi xəstəliklərində, təzyiq aşağı olduqda, qan azlığında, endokrin xəstəliklərdən qalxanvari vəzin xəstəliyində ola biləcək şikayətlərdir. Onurğa sütunu xəstəliklərində və eləcə də aşağı ətrafları təchiz edən damar, sinir, sümüklə əlaqədar olan hallarda mümkündür. Diabet xəstələri arasında da bu şikayətlər ən öndə gedir. Bugünkü gün üçün bilirsiniz, diabet xəstəliyi dünyada çox aktual bir problemə çevrilib. Necə ki, özünün artımı çoxdur, eləcə də fəsadlarının artımı yüksək rəqəmlər təşkil edir və aşağı ətraflarda gedən amputasiyaların səbəbinə görə də deyərdim ki, travmalardan sonra ikinci yerdədir. Yəni 85%-ə qədər məhz bu patologiyanın üzərinə düşür. Şikayətlər olanda insanların çoxsa ona əhəmiyyət vermir. Tutaq ki, artıq fəsadla qapımızı döyən pasientdə soru-sual eləyib anamnez topladıqda deyir ki, əşi, bir 5-6 il var doktor var, eləsi var deyir, 10 il var ayağım keyləşir və yaxud ayağımda üşümə çoxdandır, yerimə səviyyəm çoxdan aşağı düşüb. Axı, bunlara dözüb oturmaq düzgün sayılmır. İlkin şikayətlər olduqda aşağı ətraflarda xroniki yorğunluğu, taqətsizliyi, üşüməni, buzlamanı, iynə batma, qarışqa yerişi, yanar pəncələr, yəni bu kimi narahatçılıqlar varsa, hələn gec deyil ki, vaxtında mütəxəssis həkimlərə müraciət edib vəziyyətlərinə aydınlıq gətirsinlər. Ələl xüsus bu vaxtında nəzərə alınmazsa, bu şikayətlərə biganə yanaşılarsa, həmin pasientlər müəyyən müddətdən sonra, deyim ki, diabet xəstələri müəyyən müddətdən sonra artıq ayaqlarının fəsadları ilə üzləşirlər. Bu fəsadlar nə olur? Bu fəsadlar arterial damar şəbəkəsində gedən kirəcləşmə deyək, loru dilcə, yəni aterosklerotik proseslərin daha da güclənməsi, qabarıqlaşması nəticəsində ayaqlara gedən qan təchizatı azaldığı baxımından irəli gələn şikayətlərdir. Digər bir şəkər xəstəsində bu şikayətlər məhz aşağı ətrafların sinir təchizatının pozulması nəticəsində meydana çıxan parasimpatik sinir sisteminin əlamətləri kimi özünü görsədən problemlərdir ki, yəni vaxtında bunlara müraciət edilməzsə, sinir zədələnməsi ayaqlarda hissiyatın zədələnməsinə gətirib çıxarır. Belə insanlar ayaqlarını işitmək məqsədi ilə radiatorlara söküyüb, yanıqlarla növbəti müraciət etmiş olurlar və yaxud ayaqlarına batan mismardan xəbərsiz olub sağalmayan ayaq yaraları ilə müraciət edirlər. Damar sistemində, yəni arterial damar şəbəkəsində qabarıq problemlər yaşamış pasientlər vaxtında bu şikayətləri nəzərə almazlarsa, ayaq barmaqlarında qangrenalar, işemiyalarla müraciət etmiş olurlar. Deyək ki, digər tərəfdən də, məsələn, yaralarına biganə yanaşanlar artıq xaricdə olan səti yaraların daxilə sirayət edərək sümüklərin irinəməsinə gətirib çıxara bilirlər. Doktor, baxın, bu sadə
xırdaladığımız əlamətlərin, belə deyək, məsələn, bugün biz efir vasitəsilə desək, bəlkə də çox insanda bu əlamətlər var. İçi mən daxil, məsələn, ən çox da qadın cinsi, məsələn, hər zaman əlinin ayağının bir üşüməsindən şikayət eləyər. Əllərimiz donar, ayağımız donar, ya da bəzən elə bir o ciziltiləri də hiss eləyərik. Yəni, hər bu əlamət dediyiniz o ciddi xəstəliklərin xəbərçisidirmi, qan dövranının pozulmasının əlamətidirmi, yoxsa burada başqa faktorlar da ola bilir? Mən bir axı qeyd elədim ki, hansı xəstəliklərdən irəli gələ bilər və eyni zamanda vegetativ sinir pozulmaları nəticəsində yarana bilər, əsəb sinir gərginliyindən yarana bilər, qan azlığından yarana bilər. Hər bir halda bunu aydınlıq gətirmək üçün həkimə müraciət edib müvafiq müayinələrdən yararlanmaq lazımdır ki, o nədəni aşkar olunsun. Əlbəttə ki, yüngül problemlərdirsə, o tezliklə bərpa olunur, keçib gedir. Əgər hər hansı bir fəsadın ilkin əlamətidirsə, heç olmasa həmin pasientlər o fəsaddan yayılmış olurlar. Yəni, doktor, mən istəyirəm, məsələn, qan dövranının pozulmalarından danışaq, çünki bu, böyük bir sahəni əhatə eləyir. Həm də qan dövranı pozulmaları, məsələn, reumatik xəstəliklərdə də görülür ki, bunların da bəzən nəticəsi gətirib ciddi xəstəliklərə nəticələri çıxarır ki, məsələn, insanların ayağı amputasiyalara və s. gedir, vaskulit kimi ağır xəstəliklər olur. Məsələn, bu kimi xroniki ağır xəstəliklərdə sizin yanaşmanız nə olur? Ümumiyyətlə, inteqrativ tibb baxımından belə bütün pasientlara vəhdət şəklində, fərdi olanaq yanaşım gedir. Hər bir xəstə üçün də fərdi protokol tərtib olunur. Çünki heç bir fərd digərini təkrarlamır, yamsılamır. Və ola bilər ki, eyni diaqnoz qoyulmuş pasientlərin hər birində yanaşı gedən digər bir xəstəliyi ya fəsadı olsun və yaxud onun konstitusiyasına uyğun olaraq deməli, problemlər qaynaqlansın. Bu baxımdan pasienti qəbul elədikdə, ilkin baxışda onun davamlı olaraq hansı funksional diaqnostik müayinələrə yönəldilməsi təyin edilir. Yəni, durub bir pasienti bütün müayinələrə cəlb eləmək həm maddi baxımdan yüklənmədi, həm də yararsız bir sayıram. Amma müəyyən ehtimallar yaranıbsa, həmin istiqamətdə daha dərin müayinələrə cəlb edilərək hədəf səbəbini araşdırmaq və ona deyim ki, etiopatogenetik yanaşma gedir. Yəni, səbəbi aradan qaldırmaqla problemin həllinə yönəldilir müalicə taktikası. Və burada hər bir xəstəliyin səbəbi orqanizmdə yığılan toksinlər sayıldığından ilkin olaraq orqanizmin təmizlənməsi, toksinlərdən təmizlənməsi hüceyrə səviyyəsində gedir. Bu hüceyrənin yaşadığı mühit sayılan matriksin təmizlənməsi, hüceyrənin yaşamı üçün vacib olan mühitin təmin olunmasından gedir. Əgər deyirsiniz arterial yəni problemlər. Bu saat dünyada ən aktual problem ateroskleroz problemidir ki, bu əslində fizioloji bir problemdir. Yəni insanları yaşı dövrü izləyən bir fizioloji haldır. Yəni qocalığa doğru gedən bir dövrdür. Bu zaman damarların divarında gedən proseslər, daralmalar cavanlaşıb artıq hazır ki dövrümüz üçün. Bunun səbəbi düzgün qidalanmamaq, düzgün həyat tərzi keçirməmək, hipodinamiya, yan təsirli, yəni zərərli adətlər, stres faktorlar və ilaxırdır, çoxdur. Amma bunların içərisində ən ümdəsi diabet xəstəliyidir. Yəni, diabet xəstəliyi ateroskleratik prosesləri daha tez sürətləndirərək 80 yaşında daralmalı olan damarlar artıq 40 yaşdan sonra özünü görsədir. Yəni, cavanlaşmış bir şeydir. Və bu da vaxtından qabaq insanları əlilliyə gətirir, insanları cəmiyyətdən ayırır, ağrılı həyat tərzinə çevirir. Yəni, bu baxımdan bu ciddi bir problemdir. Yəni, mən istəyirəm bir sinxronumuz da olmalıdır. Həmin o sinxronumuzu da izləyək, çünki biz bilirik, Təbabət klinikasında öz sağlamlığına qovuşan yetərli sayda pasientlər var və gözəl nəticələr əldə edirlər. Hətta nəinki ölkəmizdə olan vətəndaşlarımız xarici ölkələrdən bugün yetəri qədər Azərbaycana məhz bu müalicə məqsədi ilə axın eləyən insanlar var. Həmin o görüntülərdən birini izləyəcəyik, yaxşı nəticələrdən birini. Mən Abdurrahmanova Rəhilə, Gülabbas qızı. 25 ildir şəkər xəstəsiyəm. Birdən-birə özümün səhlənkarlığımdan dırnağımı pis vurdum. Ondan sonra ayağımda yaralar yarandı, sağ ayağımda. Həkimlər nə qədər elədi, mənim sağ ayağımı geri qaytara bilmədi. Sağ ayağım kəsildi. Ondan sonra sağaldı, düzəldi, 6 ay keçdi, sol ayağımda yara başladı. Sol ayağımda yara başlayanda mənə uşaqlarıma xəbər verdim, uşaqlarım Almaniyada yaşayır. Oradan mənə xəbər verdilər, mama,
Bəs Bakıda Bioloji Təbabət Klinikası var. Həmin orada Arzu xanım həkim var. Siz onun yanına gedin. Onlar məni yönətdi ora. Gəldim Arzu xanımın yanına, həkimin yanına. O məni yaxşı müalicələr elədi, Doppler elədi, cürbəcür analizlər verdim, hamısı yoxladı. Damar tutqunluqları çoxdu, onun hamısı müalicə elədi, açdı. Allah onun şəfalı əllərin var eləsin. Mən Arzu xanımın sayəsində mən həyata sol ayağımda qaytardım. İndi şükür, yaxşıyam. İkinci dəfədir uje təkrar müalicəyə gəlmişəm. İndi Arzu xanım yenə də mənimlə məşğul olur, məni müalicə eləyir. Bir həftədir gəlib gedirəm, uje özümü yaxşı hiss eləyirəm. Yaralarım hamısı sağalıb, çox gözəldir. Arzu xanımın Allah canını sağ eləsin, şəfalı əllərin var eləsin. Biz buradan əhalimizə bas-bas bağıraq ki, Azərbaycanda bioloji təbabət klinikasında belə müalicələr aparılır. Siz bunlara ya eşitməyəsiz, ya bunlara əhəmiyyət verməyəsiz, hələ bir də Almaniyalardan bunu eşidəsiz. Yəni, biz bugün artıq həqiqətən də dünyanın öndə gedən ölkələrindən belə insanların bizim ölkəmizə məhz bu müalicələr üçün gəldiyinin şahidi oluruq və əminik ki, bu yaxın gələcəkdə ciddi bir tibbi turizmin də axınına səbəb olacaq. Çünki həqiqətən bugün elə xəstəliklər var ki, onların həddi bir yerə qədərdir, onların müalicə səviyyəsi bir yerə qədərdir və klassik tip bir yerdən sonra həqiqətən heç nə eləyə bilmir və ən yaxşı halda amputasiyaya qərar verir ki, doktorlarımız məhz həmin insanlarla məşğul olurlar, təəssüflər olsun ki, insanlar zamanında gəlmədikləri üçün. Məsələn, bu pasiyent özü də doktor zamanında gəlsəydi, sağ ayağını da xilas eləyə bilərdiniz ki, buna əminəm yəni. Bilirsiniz, həmişə istədiyimiz nəticəni almaya bilirik. Bax, belə xəstələrə gəldikdə, yəni artıq bir ayaq amputasiya olunubsa, bu vəziyyəti zaten ikinci ayaq gözləyir. Bəli. Bu baxımdan belə xəstələrdə artıq biganə yanaşmayıb. Başları qarışır o kəsilən ayağa. Unudurlar digər sağlam ayaq gördükləri, lakin sağlam olmayan ayaqlarından. Bəli. Və müəyyən müddətdən sonra bu kimində 5-6 aya, kimində 1 ilə artıq orada da problemlər qaynaqlanır. İndi pasientlərimiz deyir, damarlarımızı açdıq, bu belə deyil. Damar tıxanıbsa, yuxarı nahiyələrdə olduqda, burada angioplastik əməliyyatlar da aparılmış olur bu pasientlərə. Bəli. Dizdən aşağı hallarda, yəni ki, angioplastikada o qədər əhəmiyyət kəsb etmir. Burada bütün işlər qalır konservativ müalicənin deməli, inteqrativ sahələrin müvafiq uyğun olan sahəsi ilə aparılmağa. Hı-hı. Bu da bununla biz nə əldə edirik? Həmin dövrdə yaranmış o trofik pozunluğu, həmin nahiyənin kollateral qan dövranını sürətləndirmək hesabına orada olan problemi həll etmiş oluruq. Və ayağın da müəyyən qədər qan təchizatı bərpa olunduğu üçün yəni artıq orada işemiyə dayandırılır. Amma belə xəstələrin hamısına tövsiyə olunur ki, 6 aydan bir olmaqla vaxtlı-vaxtında yeni bir defekti gözləmədən müraciət edib, öz müalicələrini, profilaktik müalicələrini alsınlar ki, digər ayaqda amputasiya qarşısında qalmasın. Doktor, ola bilir mi ki, məsələn, bu yaralar sizin apardığınız müalicəyə də tabi olmur? Hansı hallarda olur? Ola bilər. Bizə gələn pasientlər zaten artıq fəsadlarla gələnlərdir. Bəli, yetər qədər ağır olan. İkincisi, artıq ölkə, respublika daxili bütün şəfa ocaqlarına müraciət demək olar ki, böyük qismdə bütün olmasa da bir neçə şəfa ocaqlarına müraciət etmiş pasientlərdir. Yəni. İstəyir dövlət, istəyir özəl. Bu pasientlərdə də həmin həkimlər nə lazımdırsa eləyir, protokol üzrə nə qəbul olunursa işlərini görürlər. Bəli. Yəni, burada o demək deyil ki, həkimlər burada nəsə düzgün eləməyib. Xeyr, bütün problemlər pasientin özündədir. Gec müraciət eləyib, fəsadlarıyla da artıq barışmalıdır. Lakin burada inteqrativ tibbin, haradakı o aparılmış protokol üzrə müalicələrə dirənc yaranır ki, artıq amputasiya hökmü verilir. Həmin dövrlərdə inteqrativ tibbin də müəyyən sahəsini sınaqdan, denəməkdən keçərək, deyim ki, 10 xəstədən 7-sində nəticə əldə eləmək mümkündür. Amma 3-də, 4-də zaten eləməmək real bir vəziyyətdir. Yenə də həmin xəstələrdə də bir var ki, məsələn, pasientlər var ki, müalicə eləmişik 7 il öncə, 5 il öncə, hələ də indiyənəcən öz həyatlarına ayaqları üstlərində davam eləyib, cəmiyyətin içində yaşayırlar, öz pullarını, əmək haqlarını qazanırlar, ailələri dolandırırlar. Bəli. Amma pasient var ki, aslıdır 4 aydan bir, 6 aydan bir gəlib təkrari müalicəni alsın ki,
artık yara başlamasın veya ayak işemiyayla karşılaşmasın. Ben buradan tamaşaçılarımıza demek istedim ki, bir çox ronki xəstəliklərdən əziyyət çəkən insanlar ki, onların nəticəsi ağır olur. Şəkərli diabet olsun, revmatik xəstəliklər olsun ki, bunların əksəriyyəti damar divarlarını zədələməklə gedir və bu insanlarda çox ciddi, bəzən ürək qan damar sistemi, beyinlə bağlı, ayaqlarıyla bağlı ciddi xəstəliklər yaranır. Bir daha deyirəm, şəkərli diabetdən əziyyət çəkən insanlar insulinli, insulinsiz fərqi yoxdur. Bu insanların da zamanla həkimlərimiz çox gözəl deyirlər ki, şəkər gizli qatil kimidir, daxildən insanın orqanizmini məhv eləməyə başlayır. Hansı halda olmasına nasıl olmayaraq profilaktik müalicələrinizi almanızı unutmayın və bizim buradan bunları danışmaqda məqsədimiz odur ki, biz demirik Azərbaycanda başqa tibb ocaqları, bayaq doktorumuz da gözəl vurğuladı ki, onlar öz işlərini görmürlər, onlar sizə yaxşı qulluq eləmirlər, doğru müalicə aparmırlar, sadəcə bioloji təbabət klinikası bu sahədə ən çox imkanları əlində toplayan bir sahədir və ən çox insanları zərərsiz müalicə ilə sağaltmağa çalışan bir mərkəzdir və burada Almaniyadan getirilmiş və Almaniyada ilk olaraq tətbiq olunmuş çox fərqli bir üsul tətbiq olunur ki, biz buna integrativ tibb deyirik adına. Bioloji təbabət klinikası dedikdə də insanların bəzilərinin ağlına bitkilər, hər hansı şəfalı bitkilər, dərmanlar və s. gəlir, amma əslində bu belə deyil, sırf preparatlardır, sadəcə burada üzvi preparatlar istifadə olunur və müayinə metodlarının daxilində də bioloji təbabət klinikasında çox fərqli metodlar var. Biz dəfələrlə rəhbərliyi ilə də görüşdük, doktorlar ilə də danışırıq ki, hətta burada araşdırmalar aparılır, doktorlar apardıqları bu müalicələrin nəticəsi ilə bağlı Almaniyadakı həmin mərkəzlərə hesabat verirlər və alınan gözəl nəticələrə görə artıq hətta həkimlər mükafatlandırılır ki, burada Azərbaycanda bu tip necə tətbiq olunur? Bu birbaşa tibdir, bu birbaşa elmdir, bunu biləsiniz. Bugün Azərbaycana sırf bu mərkəzlə bağlı bilirsinizmi xarici ölkələrdən nə qədər maraq göstərən, axtaran, sorğusunu verib gələn insanlar var. Siz burada Azərbaycanda yaşaya-yaşaya bu xəstəliklərin bu dərəcədə ağırlaşmasına gətirib çıxarmayın ki, bu bioloji təbabət klinikasında sizin xəstəliklərinizin həlli var idi. Məsələn, bayaq danışan xanım zamanında gəlsəydi, onun sağ ayağını doktorlar xilas eləyərdilər. Bax, bu məqamlarla bağlı çox diqqətli və ehtiyatlı olun. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Yeri gəlmişkən, həmin o mütəxəssislər sırasında Arzu xanım öndə gedən həkimlərdəndir bioloji təbabət klinikasında. Hətta öz elmi işləri ilə artıq sözünü deyən, öz müalicələri ilə artıq öz sözünü deyən mütəxəssisdir və hər zamanda ciddi ağırlaşmalar və onların gözəl nəticələrini sizə göstərdik. Özünüzə yaxşı baxın, canınız sağ olsun. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.